Yeni Sosial Sahibkarlıq və Məşğulluq Mərkəzi Masallı Sənayi Məhəlləsində yaradılıb. Mərkəzin məqsədi sağlamlıq imkanları məhdud və həssas sosial qruplara aid şəxslərin cəmiyyətə inteqrasiyası, onların biznes yönümlü bilik və bacarıqlarının artırılması, sosial sahibkarlıq fəaliyyətinin inkişaf etdirilməsi, yeni biznes təşəbbüslərinin dəstəklənməsi, sosial cəhətdən həssas qrupların əmək bazarına çıxışına dəstək olmaqdır. Bu şəxslərin, o cümlədən şəhid ailələrinin üzvlərinin, qazilərin biznes və müvafiq peşə biliklərinə yiyələnmələri üçün mərkəzdə müvafiq şərait qurulub. Mərkəz dərzilik, xalçaçılıq və foto-video operator peşələri üzrə müvafiq avadanlıqlarla təmin edilib. Peşə və biznes təlimlərini uğurla başa vuracaq şəxslər sonraki mərhələdə özünə məşğulluq proqramı çərçivəsində müvafiq avadanlıqlarla təmin edilmələri üçün aidiyyəti qurumlarla əlaqələndiriləcəklər. Həmçinin layihənin tərəfdaşları tərəfindən iştirakçılara biznes planının hazırlanması, sahibkarlıq fəaliyyətinin idarə olunması və inkişafı sahəsində məsləhət xidmətləri göstəriləcək. Bu layihənin təşkilatçılığına böyük təşəkkürümü bildirirəm. Onun üçün, ona görə ki, xanımlarımız evdə oturub iş tapa bilmirlər, dərzlər, ehtiyacları var belə işləməyə. Mənim fikrim var ki, inşallah bu layihəni bitirəndən sonra iş yeri açım, onları da ora cəlb eləyim. Həm də mənim ikinci məqsədim odur ki, mən kitab yazıram, şəhidlər haqqında 7 kitab yazmışam, 3 kitabı öz hesabıma maliyyələşdirmişəm. İndi məqsədim odur ki, özümə düşən nə qazansam, o şəhidlərə yazdığım kitabları tamam nəşr elətdirim. 25 yaşım var, birinci qrup əlirəm. Paralimpiya bot idman növündə 2 dəfə birinci yerə çıxmışam. Sonradan pandemiyaya görə, yəni dayandırılıb idman növümüz, ona görə hələli evdə otururdum, yəni neçə ildir ki, mən işləmirəm heç bir yerdə. İnşallah bundan sonra mən də bu sənəti öyrənib işləyəcəm. Mənimlə işləyən, burada gördüyünüz xanımların çoxu əlildir. Onlar indiyə qədər işsiz idilər. Yəni, indi hal-hazırda bunlar üçün bu gözəl layihəni yaradan təşkilatlara da öz təşəkkürümü bildirirəm ki, bu gözəl xanımlar bugünkü gün sevinirlər, burada həvəslə görürsünüz, sap açırlar, əriş açırlar, öz evlərinə çörək, ruzu aparmaq üçün çalışırlarsa, mən bu təşkilata böyük təşəkkürümü bildirirəm. Çox təşəkkür edirəm. Yəqin ki, kömək eləyəcəklər. İnşallah yaxşı olacaq. Qeyd edək ki, Masallı Sənayi Məhəlləsində yerləşən yeni mərkəz, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, Dövlət Məşğulluğu Agentliyi, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası, Dayanıqlı Operativ Sosial Təminat Agentliyi, Əlil Sahibkarlar Təşkilatı İctimai Birliyinin dəstəyi ilə yaradılıb.